Dan yeri sökülür. Gün doğmaq üzrə. Əsgər postu. Tikanlı məftillərdən ibarət bir görüntü. Məftillərdən solda qızaran üfüq, dağların arxasından doğan günəş. Məftillərdən öndə, sağda bizim əsgərlərin müşahidə postu. İçərisində keşik çəkən əsgər. Uzaqdan bitmək üzrə olan azan səsi gəlir. Bir nəfər namaz qılır. Həmd olsun sənə, ya Rəbbim, hidayət vətən naminə. Mən bir savaş yolçusuyam, inayət vətən naminə. Ər deyilib ərənlərə, yurda könül verənlərə, vətən deyib gələnlərə, şad xəbər eylə, ya Rəbbim. Həqiqət deyib gəlirəm, ədalət deyib gəlirəm, ləyaqət deyib gəlirəm, hürriyyət vətən naminə. Geyindik dava paltarı, şərəfi dağlar yuqarı, yürüdük düşmənə sarı, səfərbər eylə, ya Rəbbim. Əridən məz qubar məni, nə dövlət, nə də var məni, qorxuzanmaz məzar məni, dəyanət vətən naminə. Gələn gəlir axın-axın, hamı doğma, hamı yaxın, dadı şirin azadlığın, payidar eylə, ya Rəbbim. Sönən deyil odum, közüm, müqəddəsdir yolum, izim, mübarizəm, axır sözüm, şərafət, vətən naminə. Dözüb min bir əzabına, hər haqqına hesabına, canımız qurban adına, İxtiyar eylə, ya Rəbbim. Bayrağa and içib gəlləm, şirin candan keçib gəlləm, şəhidliyi seçib gəlləm, şəhadət vətən naminə. Atam yurda fəda dedi, anam əhdə vəfa dedi, əmanət Allaha dedi, sədaqət vətən naminə. İl. İsti yay günlərindən biri. Səhər saat 6-7 arası. Mübarizin doğulub boya başa çatdığı ata yurdu Bilasubar rayonu Ələbad kəndindəki evlərinin həyəti. Həyətin mərkəzində giriş darbazası və darbazanın içində yarım açılı vəziyyətdə görünən ala qapı. Mübariz bir neçə günlük məzuniyyətdən sonra yenidən hərbi hissiyə qayıdır. Atası Ağakərim kişi, anası Şamama xanım, qardaşları Bəhruz və Rəşad onu yola salıb uğurluyurlar. Yolçu yolunda gərək. Vaxt bitdi, vədə yetişdi. Gəl, gəl öpüşək, gəl vidalaşaq, gəl, gəl ayrılaq, gəl halallaşaq. Nə tez vədə yetdi, vaxt tamam oldu. Heç səni doyunca görmədim axı. Gəlişin hər zaman toy bayram olub. Gedişin... Ana, gözümün nuru, başımın tacı ana. Məni sən böyütdün, sən yetişdirdin bugünə, bu sevdaya, bu ana. Nə varsa doğrudan, düzlükdən yana. Borcluyam, borcluyam, borcluyam sana. Ömrüm günüm. Başın üstə acı yerlər əsməsin. Qadir Allah nəzərini heç üstündən kəsməsin. Məni səndən ayırmağa qıymasın, tələsməsin. Qürurumsan, vüqarımsan, ocağımın işığı. Südüm sənə halal olsun, evimin yaraşığı. Mübariz çeynindəki yol çantasını yerə qoyub, anası ilə qucaqlaşır və nigaran-nigaran ətrafa göz gəzdirib anasına. Atam dəymir gözümə, bəs hardadır görəsən? Dua sana eləyir, axı sən yol üstəsən. Bu kişidən yoxdur valla. Gözü toxdur, könlü dolu, üzü nurdur, ömür billa. Halallıqla keçib yolu. Ata yaman xiffət edir. Səndən yana darıxır. Nədən? Niyə? Nə olub axı?
Deyir sədası yaxşıdır, cığırın izin görmürəm. Dildə gəzir söz söhbəti, amma ki, üzün görmürəm. Sonra nə deyir bəs? Deyir ki, ay Bəhruz, sən denən ona, bir gün yetişəcək bu ömrüm sona. Neynirəm səs sədasını, şöhrəti yox, mənə özü görünsün. Bu ata yurdunda bir binə qursun, ocağı görünsün, közü görünsün. Haqqım varmı özün söylə, haqqım varmı? Mən burdan çox səngərdə lazımam, qardaş. O dediyin ocaq hanı? Hanı? O od hanı? Torpaq hanı? Su tökdülər ocağıma, od vurdular torpağıma. Ölümüz kəfənsiz qaldı, dirimiz vətənsiz qaldı. Sinəmiz yara bağladı, göyümüz qara bağladı. Daş üstə qalmadı bir daş. Mən burada yox, səngərdə lazımam, qardaş. Səngərdə lazımam, qardaş. Yoxdur haqqım, haqqım yoxdur səbr etməyə. Səbr etdikcə sınaram mən, mübarizəm. Bir əqidə, bir yolum var, əyilməyən çınaram mən. Haqqımız yox başımızı əyib, boynu bükük duraq. Namərdlərin, xainlərin qarşısında boyun buraq. Mən xalqımın bağrından qopan odam, ocağam. Vətən eşqi məbədində əbədi yanacağam. Ayaq saxla, gözlə biraz, tələsmə Allah eşqinə. Dua edib qıldım namaz hər kəsə Allah eşqinə. Odur tək ümid qapısı, hər açanın mətləbi var. Niyyəti düz olan kəsin öz haqqı, öz qisməti var. Ata, canım ata, gözüm ata, ən müqəddəs sözüm ata. Allah bir adama qismət verəndə azdan da yetirər, çoxdan da verər. Açar, ver əlini, gen ətəyini. İstəyin mətləbin yoxdan da verər. İndi xeyir dua izin sənindir. Səsinə səs verən ünün sənindir. Allahım, bu oğula özün dayaq ol. Mətləbin, murazın min budağı ilə. Qaranlıq yollarda gözü görməsə, nurunu yolunda sən çırağı ilə. Mübariz atasına yaxınlaşır, əl-ələ görüşürlər. Sonra da cəld hərəkətlə atasından uzaqlaşaraq, qardaşı Bəhruzla bərabər qapıya sarı addımlayır. Atası qolları açıq vəziyyətdə, bir qədər şaşqın, Mübarizin anası həyəcanlı halda su dalınca gedir və qapıdan çıxmaqda olan Mübarizlə qardaşının arxasınca su atır. Atam, üzü nurlum, ağzı doğalım. Arxam, arxadaşım, gücüm, həyanım. Özün istəmişdin, qalxım, ucalım. Bu uca məqamdan de, necə dönüm? Alovam, atəşəm, sönən deyiləm. Mən bu mərtəbədən enən deyiləm. Anam, tək pənahım, tək səcdəgahım. Qibləm, qibləgahım, pirim, ocağım. Həsrət darayanım, ürək yananım. Yolum haqq yoludur, dönən deyiləm. Alovam, atəşəm, sönən deyiləm. Arxamca su atma, dönən deyiləm. Bilirəm ki, məndən sonra gen dünyanız dar olacaq. Gecələrin gözləri kör, qulaqları kar olacaq. Həsrətimdən bağrız başı çadar-çadar olacaq. Atam məni bağışlasın. Boynuna sarılanmadım, bağrıma basmadım onu.
Anam, anam məndən inciməsin. Hal əhvalın soranmadım, diz-dizə oturanmadım, göz-gözə danışanmadım. Anam, məndən inciməsin. Sən də məni dinlə, qulaq as qardaş. Mənim şah damarım, mənim sağ əlim. Yükümüz ağırdır, yolumuz çətin. Poladdan möhkəm ol, mətindən mətin. Mənim bu yoxluğum sizi əyməsin. Vətən can üstədir, axır can verir. Qanayan yaramız axır qan verir. Millət azadlıqdan imtihan verir. De, necə qayıdım, de, necə dönüm. Alovam, ateşəm, sönən deyiləm. Yolum haq yoludur, dönən deyiləm. Hay ver mənə, hay ver. Xoş müjdəli bu savaşdan pay ver, mənə pay ver. Hardan axırdı bu səs? Yerdən qalxırdı bu səs. Göydən enirdi bu səs. Gilə gilə, damla damla, işıq işıq, dalğa dalğa, şövqdən əsirdi bu səs, eşqdən əsirdi bu səs. İnancından güc alıb, halallığından maya, boylandı səsə doğru, haqq arıya arıya, mübariz çıxdı yola. Barıt qoxulu o yollar, o yollar, səni bəs nə vaxt qaytarar, qaytarar? Savaş, son savaş, bitməyib, bitməyib. Qisas, son qisas, yetməyib, yetməyib. Hay ver mənə, hay ver, xoş müjdəli bu savaşdan pay ver, mənə pay ver. Ey məni çağıran səs, üzümü sənə tutub, sənə doğru gəlirəm. Bu analar səsidir, bacılar fəryadıdır, gəlinlər naləsidir. Oğulu şəhid olan bir ananın səsidir. Sevgisi güllələnmiş nişanlının səsidir. Sinəsi dağ dərdi, dağ nənələrin səsidir. Odu sönmüş ocağım, sənə doğru gəlirəm. Yurdum, yuvam, torpağım, sənə doğru gəlirəm. And olsun yasa batmış evimə, eşiyimə, körpəsiz gəlinlərin bələyi beşiyinə. Gözlərini itirmiş o gözlərin nuruna, əlsiz ayaqsızların qanadına, qoluna. Bu harayın səsinə, bu səsin sorağına, qələbənin, zəfərin üç rəngli bayrağına. And olsun axıdılan şəhidlərin qanına, yurduna fəda gedən igidlərin canına. Bir gecənin sabahı günəş kimi doğacam, zülməti, qaranlığı beşiyində boğacam. Bir ordunun önünə tək başına çıxacam. Ey mənim qəhrəmanım, sarsıt, sovur, yerdən yerə vur da əs, qisasdan əs, qələbədən, zəfərdən əs, xoş müjdəli səhərdən əs, qıra-qıra, əzə-əzə, keçə-keçə, silib süpür, apar götür, ey sevgisi gücü olan kəs, səndən vətən istəyirəm. Bir savaş var içimdə, ona fərman istəyirəm. Bir zəfər var içimdə, ona meydan istəyirəm. Bir hesab var içimdə, qana qan, qisas qisasa, intiqam istəyirəm. İntiqam istəyirəm. Ön cəbhə, 18 iyun 2010-cu il. Tərtər rayonu, Çaylı kəndinin yaxınlığı. Ən saylı hərbi hissə, qızmar bir yay gecəsi axşamı. Saat 20-21 arası. Göydə ulduzlar sayrışır. Ətrafda cırcıramaların səsi eşidilir. Uzaqdan əskər kazarmasının silueti görünür.
Kazarmanın karşısında Azerbaycan bayrağı dalgalanır. Mübariz öz otağında valideynlerine son vida mektubunu yazmağa karar verir. Mübariz keçmişi saldıqca yada gileyi güzarı vətən deyirdi. Nə vaxt bitəcəkdi bu qan, bu qada, qəlbinin qubarı vətən deyirdi. Dərdini içində ağlayırdı o, səbri ilə gücünü dağlayırdı o, hər gün bir yarasın bağlayırdı o, sinəsi yaralı vətən deyirdi. Zaman dayanmışdı zaman içində, dövran alov o dövranın içində, bu məhşərin, qətliyamın içində, həşri harayı vətən deyirdi. Haqları çeynənən gör neçə haq var, hələ keçilməmiş səd var, sınaq var, qısasını almamış qadın, uşaq var, hər fikri, xəyalı vətən deyirdi. Anama və atama məktub. Canım, atam və anam, məndən sara darıxmayın. İnşallah cənnətdə görüşəcək. Mənim üçün bol-bol dua edin. Vətənin bu dar günündə ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə, sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz Mübariz. Haqqınızı halal edin. Mübariz məktubu iki qatlayıb, çarpayısının baş tərəfində asdığı hərbi kitelinin döş cibində gizlədir. Bu arada qapı döyülür. Gəl, igid əskərim, cəsur əskərim. Söylə, nə var, nə yox? Durum necədir? Oldu yoldaş gizir. İcazənizlə, ən son vəziyyəti edin məruzə. Səssizdir düşmən tərəfi. Nə bir atışma var, nə bir hərəkət. Deyəsən bu gecə sakit ödəcək. Əskərim, məndən sənə nəsiyyət. Unutma bu sözümü. Çalış, yadında saxla. Hər tufan qasırğa özündən əvvəl səssizlik, sakitlik, sükut gətirər. Sən bu səssizliyin sonrasına bax. Gör nələr olacaq, nə baş verəcək. O xain, o satqın, mənfur düşməni yerində yaxşıca oturdaq gərək. Bax elə indidən, bu dəqiqədən, ayıq sayıqlığı verməyək əldən. Mübarizəm, mübarizəm, haqq uğrunda mübarizə. And içmişəm, and içmişəm anam vətən, atam yurdum, ay ulduzlu bayrağım. Qıra qıra, vura vura, əzə əzə, qisasını alacağam. Yağış olub, dağlarına yağacağam. Ulduz olub, göylərində dolacağam. Şimşək olub, çaxacağam. Dəniz kimi coşacağam. Qisasını alacağam. And içmişəm, and içmişəm, and içmişəm. Kürsümüzü siper edip keçdi irəli, öptü şəhid qanı axan mübarək yeri. Qisasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. Qisasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içirik, and içirik, and içirik biz. Babalardan miras kalmış ulu torbağa, parlayacak bizi nurlu hoş bir sabaha. And içirik, and içirik, and içirik biz.
Diz çökerek o üçrenli koca bayrağa. Yolumuzda ümidimiz yalnız Allah'a. Al boynuna bizi vatan nişanlı diyar. Kolunda can vermeye neşe oğul var. Hissasını yağlılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. Hissasını yağlılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. And içirik, and içirik, and içirik biz. Babalardan miras kalmış ulu toprağa. Parlayacak yüzü nurlu hoş bir sabaha. And içirik, and içirik, and içirik biz. Diz çökerek o üç renkli uca bayrağa. Yolumuzda ümidimiz yalnız Allah'a. Güç alarak al güneşten tuç bedenimiz. Düşürmezdi kollarımız haklı sesimiz. Hissasını yağlılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. Hissasını yağlılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. And içirik, and içirik, and içirik biz. Babalardan miras kalmış ulu toprağa. Parlayacak yüzü nurlu hoş bir sabaha. And içirik, and içirik, and içirik biz. Diz çökerek o üç renkli uca bayrağa. Yolumuzda ümidimiz yalnız Allah'a. And içirik, and içirik, and içirik biz. Diz çökerek o üç renkli uca bayrağa. Yolumuzda ümidimiz yalnız Allah'a. Yolumuzda ümidimiz yalnız Allah'a. Yolumuzda ümidimiz yalnız Allah'a. Deyin şəxsi heyətə, toplaşsınlar meydana, axşam yoxlanışına. Əsgər hərbi salam verib çıxır və bu zaman taqım komandiri Tural Həsənov mübarizə yaxınlaşır. Səni iki gündür kefsiz görürəm. Nəyin var? Bir söylə, bir anlat görək. İndiki ön xəttdə, ön cəbhədəsən. Səbirli, təmkinli olasan gərək. Komandir, belə bir dua var. Deyim... Sən də bil. Deyir uca Rəbbim, mənə qüvvət ver. Həyatda çox şeyi dəyişə bilim. Məndən əsirgəmə səbri, dözümü, nəfsə qul olmayım, döyüşə bilim. Sən ey pərverdigar, qibleyi aləm, ağlımı, zəkamı alma əlimdən. Məni doğru yönəld, haqq yoluna çək, səbrimi gücümlə bölüşə bilim. Halaldır valla sənə mübariz. Həm gözəl duadır, həm ibratamiz. Dünya qarışla ölçülməz, vətən qarışla ölçülər. Alın tərlə, əl qabarla, beyin qırışla ölçülər. Hər güclü haqlı deyil ki, haqqı savaşla ölçülər. Səbirdə güc, gücdə səbir, ağıllı başla ölçülər. Hələ ki dözməyə səbrimiz çatır. Çatır çatmağına, amma həddi var. Gücü güc çöktürər, güc də susturar. Gücün də, səbrin də bir sərhəddi var. Əgər biz alışsaq vətənsizliyə, nə səbir çatacaq, nə güc qalacaq. Başımız üstündən çəkiləcək göy, ayağımız altdan torpaq qaçacaq. Düşmən yenə çaylıdan pozub da ateşkəsi. Qaldıraq mı heyəti? Gərək yox. Mən özüm qalxıram ora. Güman ki, növbəti bir təxribat. Çox çəkməz, səngiyər, bəlkə də yatdı. Komandir posta yetməyə hazırlaşır. Gözlə, mən də gəlim, birlikdə çıxaq. Əmir müzakirə olunmur, gizir. Oldu, yoldaş komandir. Yığıb şəxsi heyəti, yat əmrini verərsən. Görsən ki, ləngiyirəm, bax o zaman gələrsən. Uğur olsun, komandir. Postdakı uşaqlara bizdən də salam yetir. Bir də səndən ufacıq bir ricam da olacaq.
Mübariz belindəki kəməri açaraq komandirə sarı uzadıb, "Bax, bu mənim kəmərim. Verirəm, səndə dursun. Həm məndən bir yadigar, həm gücünə güc olsun." "Olar, amma bir şərtlə dəyişək kəmərləri. Bu gecədən xatirə, bu anın rəmzi kimi." Mübarizlə komandir kəmərlərini dəyişdirib, görüşüb, qucaqlaşıb ayrılırlar. "Gör neçə il yol gəldim bir günlük möhlət üçün. Üstümdə haqq sayəsi haqqıma xidmət üçün. Önüm güllə yağışı, arxam odum ocağım, o da vətən torpağı, bu da vətən torpağım. Biri arım, ismətim, biri varım, dövlətim, hər ikisi sərvətim, bir halal qismət üçün. İndən belə bir kimsə yolumu kəsə bilməz. Bu gecə mənim gecəm, doğan hürriyyət üçün. Vətən adlı cənnəti, torpaq adlı həsrəti, qurtaraq məmləkəti, qurulan dövlət üçün." Mübariz cəbbəxanaya yollanır. Qısa müddət sonra əlində avtomatı və bir neçə ədəd əl qumbarası ilə qayıdır. "İgid olan ad qazanar, ün gətirər, şan verər. Qazi olan yurt sevdalı yarasından qan verər. Şəhid olan gülümsəyə gülümsəyə can verər. Mərd doğular, mərd böyüyər, mərd yaşayar, mərd ölər." "Şəhidin var ana torpaq, çox uzaq yoldan gəlir. Al qoynuna, bas bağrına, yurt sevdalı can gəlir. Qollarında elin gücü, dilində Allahu Əkbər. Boylanıb dan yerindən, süfdən, o başdan gəlir. Silkələnir dağ da, daş da, qopur tufan, ər gəlir. Çıx yoluna, qarşıla, müzəffər əsgər gəlir. Boy çınar boydadı, palıddandı qaməti, ay ulduzdan bəzəyi, üç rəngli köynək gəlir." Mübariz bir tarix yazdı, yarattı. Yaşatdı mərd gəlib mərd gedənləri. Hər millət yetirməz, hər ana doğmaz. Dünyaya ər gəlib ər gedənləri. Diz çöküb, üz qoyub ulu torpağa. Yol yorub, iz qoyub, cığırlar açdı. Gündüz günəş oldu, gecə ay oldu. Haqqa oğulladı hür gedənləri. O indi əbədi xatırlanacaq. Qalib bayraqların yüksəlişində yenə də bizimlə addımlayacaq müzəffər ordunun öncəlgəsində.